Deməli, YouTube-dan 1-2-3 dənə məhsul almışam. İstədim sizlə də bölüşüm. Birincisi, belə bir uduçka çubuğu almışam. 2.70. Çox əladır mənə görə. Çox keyfiyyətli. Atışı yaxşıdır. Uç hissəsi nazik, elastik. Ondan sonrakılar sərtdir. Yaxşıdır. Çox rahat, yüngüldür. Nasıl bu barabanı çıxartsan kuş kimidir. Sonra deməli stol, düzdür, stolu buradan Temu'dan almamışam. Bu stolu Temu'da nə qədər elədim, endirmə düşmədi. Endirmə düşəndə də 50-60 manatdan aşağı olmadı. Amma bunu Sədərəkdən almışam 45 manata. Çox da super stuldur. Yəni məni saxlayır. Mən hal-hazırda 116 kiloyam. Yəni məni saxlayır çox rahatlıqla. Deməli, bu uduçkanı da stulumuzun kənarına yerləşdirmək üçün bax belə bir kranşteyndir. Bu yadıma gəlmir. Səhv eləmirəmsə 6 manata almışdım bunu, endirmə düşmüşdü. Və belə bir dayaq çubuğudur. Hələ biraz da açmaq olar, yeri var. Uzanır, xeyli uzanır. Buradan belə dəstək yeri var, ikili. Bir dənə də uzun çubuğu, o da uzanır. 3 metrəlik falan olsa çubuğunuz rahatlıqla. Ağır uduçkalar üçün deyil, yəni spinniklər üçün deyil, mən açığı deyim, çünki onu saxlamaz. Amma belə yüngül uduçkalar üçün çox rahatdır. Və ya ola bilər ki, uduçka eləmişsiniz 30-luq, nə bilim 40-lıq qruzla yüngül yaxına atmaq üçün zakiduşka tipli də belə deyək, biraz dərin yerlərdə spinnik tipli sazana falan atsaz, yar-yar. Hər iki tərəfə qoysan, məsələn, biri ilə işləyəndə paplavokla, digərində spinnikiniz dura bilər, o vurdu, uduçkanı qoyursan bu tərəfinə, oradakini götürürsən. Deməli, bu çubuğu da endirimlə hardasa 8 manata almışdım. Düzdür, dostumuz var, onun üçün də sifariş elədim. Keçən dəfə düşdü, 2 dənəsi 15 manata. Kranşteynsiz deyirəm ha qiyməti. Yəni bir dənəsi arsa 7.50-yə də. Mən də bunu arsa 7-yə 8 manata almışdım tək. Çox möhtəşəm bir şeydir. Yəni uduçkalar üçün çox rahatdır. Yəni oturdun və ya əlini dincəlmək istəyirsən, rahatçılıqla qoy yanıva, beləncə istirahət elə. Çox möhtəşəm bir şeydir. Temu'da axtarsaz tapa bilərsiniz. Endirimlərdə yəni düşür. Baxırsınız 15 manata, 20 manata göstərir, amma 70%, 90% endirimlər verəndə yaxşı ucuz düşür. Əla bir şeydir. Yəni çox xoşuma gəldi. Çubuq da ki öz yerində əladır. Məsləhətdir.